Həyətində nə iti var, nə bir şey var. Tək tənha yaşayır. Ailəli olmusan, səhv etmirəm sənə. Bəli. Övladın olub? Bu evi. Hansısa bir imkanlı adam yeri sənə verib, sonra da tikinti işində də köməkli yedir. Bu düzdür, yoxsa yalandır? Göğsümdən, amma kalbimi, kalbimi nəvəsimi çəkiyor. Bir canda gəldi keçdi bu ömür. Bilmədim ki, nəyi necə yaşadım. Soyuq ürəkdə bir yer ayırdım acı dərdə. Hər mənim öz gülümsə, gülümsən, gülümsən. Bir yandan yaxın qonşum, bir yandan sevgilimsən.